Əziz izləyicilərimiz, bu gün biz sizə Xırdalan şəhərində əsas yoldan 50-60 metr məsafədə bir maşın girən həyətlə satışa çıxmış 4 otaqlı, 2 mərtəbəli, kupçalı ev təqdim edirik. Həyətini gördünüz, bir maşın rahat girir həyətinə. Torpaq çox baha olduğu üçün böyük həyət tapmaq olmur, həyətinə tamət döşənib. Birinci mərtəbə, girən kimi sağ tərəfdə mətbəximiz yerləşir. Sol tərəfdə isə geniş bir qonaq otağı. Ümumi 4 otaq, 2 sanitar qovuşağı bir mətbəxtdən ibarətdir. Su qazışıq daimi var, kanalizasiya xətti var, kupça var. Birinci mərtəbənin sanitar qovuşağı. Pilləkanın altında kladovkası. Keyfiyyətlə tikilmiş evdir. Bu növrəsi monolit beton. Mərtəbə arası monolit beton. Kupçalıdır. İkinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbədə üç otağı var. Ümumi 4 otaq, mətbəx sanitar qovşağından, 2 sanitar qovşağından ibarətdir. Dəhlizdən balkonuna çıxışdır, görürsünüz qapısını. Qiymət 105 min manatla satışa çıxıb, real müştəriyə indirim olacaq. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz yazılır. Zəng vurub maraqlana bilərsiniz. Bugünə bu qədər. Sağ olun.